Salam, mən Həsənov, Təbriz. Bugünkü mövzumuz bəzi şəhər və rayonlar barəsində olacaq. Həmin bölgələr haqqında məlumatı nəzərinizə çatdırırıq. Şəhərimiz Gəncə şəhəri haqqındadır. Azərbaycan Respublikasının ikinci böyük şəhəri olan Gəncə şəhəri, Kiçik Qafqazın şimal-şərq tərəfindən Gəncə Qazax düzənliyinin Gəncə çayının hər iki sahilində yerləşir. Müasir ərəb tarixşünaslarının Gəncə adının ərəb dilindəki fars kökənli, xəzinə anlamlı kəniz sözündən gəldiyini irəli sürürlər. Ərəb coğrafiyaşünası olan İbn Həqval 977-ci ildə Gəncə gözəl, varlı və qələbəlik şəhəridir. Buranın çox saylı əhalisi səxavətindən, qəbanlığından, elm adamlarından və mühacirələrinin hörmətli münasibətlərinə görə fərqlənirlər yazmışdır. Gəncə şəhərinin coğrafiyası. Dəniz səviyyəsindən 400-450 metr yüksəklikdə yerləşən Gəncə şəhəri Azərbaycanın qərbində paytaxt Bakı şəhərindən 375 km qərbdə Kiçik Qafqazın şimal şərq ətəyinin Kür Araz ovalındakı Gəncə Qazax düzənliyində yerləşir. Gəncə şəhərinin əhalisi 01.01.2020-ci il tarixli məlumatına əsasən Gəncə şəhərinin əhalisi 335.6000 nəfərdir. Əhalinin sıxlığı 1 kvadrat kilometrdə 3051 nəfərlə təşkil edir. Əhalinin ümumi sayının 48.8%-ni kişilər, yəni 163.8000 nəfər, 51.2%-ni qadınlar, yəni 171.8000 nəfərdən ibarətdir. Şəhərdə 6 məscidi, 2 kilsənin, 4 ziyarətgah, 5 pir, 5 İslam və 3 xristiyan yönümlü dini icma və 51 qeyri-hökumət təşkilatı fəaliyyət göstərir.